Yad planetlərdə həyat çox güman ki, yer kürəsində insanların yaranmasından çox-çox əvvəl olub. Bundan başqa bəzi teoriyalara görə məhz yad planetlilər yer kürəsini canlı orqanizmlə təmin etmiş, sonra isə yeni dünyada baş verən prosesləri və inkişafı izləməyə başlamışlar. Eyni zamanda müəyyən alimlər tərəfindən irəli sürülən mülahizələrə görə yad planetlilər bizim planeti müəyyən məqsədlərə görə izləyirlər və öyrənirlər. Bəşəriyyət tarixinin inkişafı mərhələlərində bunu təsdiq edən real faktlar var. Qədim əsatir və miflərdə dəfələrlə göyə qalxan hansısa sirli obyektlərdən söz açılır. Alimlər tərəfindən İrlandiya, Fransa kimi ölkələrin bəzi mağara divarlarında diskə bənzər obyekt rəsimləri tapılıb. Buna bənzər rəsimlər İspaniyanın Santander əyalətində yerləşən Altaira mağarasında da tapılıb. Yaponiyanın Kyushu əyalətindəki Çinsan sərdabəsində maraqlı bir freska var. Freskanın üzərində əllərini göyə qaldırıb 7 uçan diski salamlayan çar rəsmi var. UFO haqqında məlumat qədim Tibet ədəbiyyatında da var. Burada naməlum səma məxluqları, səmada işıq saçan uçan maşınlar haqqında məlumatlar verilir. Ədəbi məlumatlar eyni zamanda qədim Misir yazılarında da öz əksini tapıb. Misir ərazisində tapılan papirosun üzərində naməlum uçan obyekt haqqında məlumat var. Bu yazılı məlumat alimlər tərəfindən eramızdan əvvəl 15-ci əsrinə Firon 5-ci Tumosun hakimiyyət illərinə təsadüf edir. Hal-hazırda bu papirus Vatikan Müzeyinin Misir bölməsinin direktoru Professor Tullinin kolleksiyasındadır. İndi isə gəlin yaxın keçmişdə və indiki dövrdə qeydə alınmış faktlara nəzər salaq. Naməlum uçan obyektlər ilk dəfə 24 iyun 1947-ci ildə bir insan tərəfindən göründü. Hadisə Amerika Birləşmiş Ştatlarının Vaşinqton ştatında qeydə alındı. Yerli həvəskar təyyarə pilotu Arnold Kenneth özünün kiçik təyyarəsi ilə uçuş həyata keçirən zaman 9 naməlum uçan obyektlə qarşılaşdı. Kenneth onların boşqab formasında olduğunu bildirdi. Məhz Kenneth'in müşahidəsi və şahidliyi sayəsində uçan boşqab ifadəsi yarandı. Onlar boşqaba bənzər görünüşdüydülər və mən bu boşqabların uçuşunu 3 dəqiqə seyr etdim. Bu inanılmaz idi. Dünyada heç bir təyyarə o sürətdə və o görünüşdə ola bilməzdi deyə Arnold bildirir. Bu hadisədən 2 həftə sonra New Mexico ştatında qəribə bir hadisə baş verdi. Yerli fermer Mark Brazel axşamüstü öz evinin yaxınlığında partlayış səsi eşitdi. Dərhal çölə çıxan fermer evinin yanında dərin bir boşluq gördü. Boşluğun ətrafında isə müxtəlif naməlum metal parçaları və mənşəyi bilinməyən əşyalar aşkar etdi. Yuxarı dairələr isə baş verən qəribə hadisələri ört-bastır etməyə çalışırdılar. Onlar açıqlama verərək tapılan naməlum metal əşyaların hansısa meteozonda aid olduğunu qeyd etdilər. Bir il sonra, 1948-ci ilin yanvarın 7-sində NLO tarixində ən müəmmalı hadisələrdən biri baş verdi. Goodman aviabazası yaxınlığında görünən naməlum uçan obyekti izləmək üçün 4 qırıcı Mustang təyyarəsi havaya qalxdı. Pilotların üçü uzun izləmə prosesindən sonra geri qayıtmaq qərarına gəldi. Yalnız bu dörtlüyün komandiri, pilot Thomas Mantle, israrla uçan boşqabı təqib edirdi. Onun məqsədi uçan obyektə maksimal dərəcədə yaxınlaşmaq idi. O, demək olar ki, mənimlə eyni sürətlə uçur, lakin yavaş-yavaş hündürə qalxır. Sürəti isə saatda 360 mildir. Onunla bərabər 20.000 fut məsafəyə qədər qalxacam. Əgər yaxınlaşa bilməsəm, geri qayıdacam, deyərək komandir təyyarəsindəki radio ötürücü vasitəsilə bazadakı dispetçərə məlumat verdi. Tezliklə baza pilotla əlaqəni itirdi. Sonra məlum oldu ki, havada partlayaraq qəzaya uğrayan təyyarənin içindəki pilot qəzadan az əvvəl müəmmalı şəkildə təyyarədə boğularaq ölüb. Hadisəni araşdıran ufoloqlar sirri hələ də açılmayan bir faktı üzə çıxardılar. Sən demə pilotun qolundakı saatin əqrəbləri 15:10-da dayanıbmış. O, baza ilə əlaqəni 15:15-də itirib. Qəza isə düz 1 saat 30 dəqiqədən sonra baş verib. 16:45-də onun təyyarəsi yerə çırpılıb. 15:10-dan 16:45-ə kimi nələrin baş verdiyi bugünə kimi bir müəmmadır. Və belə görünür ki, hələ uzun illər bu sirrin üstü açılmayacaq. Dekabr 1965-ci il. Pensilvaniya ştatının Kecksburg qəsəbəsi. Yüzlərlə şahidin gözü önündə odlu kürə formasında olan uçan obyekt yerə düşür.
Şahidlərin sözlərinə görə, qəzadan dərhal sonra hadisə yerinə gələn hərbçilər uçan obyekti yük maşınına qoyaraq ərazidən uzaqlaşıblar. 1976-cı ildə İranın Şamiran və Mehrabat adlı ərazilərində dəfələrlə naməlum uçan obyektlər göründü. Yüzlərlə canlı şahiddən savayı bu uçan boşqapları yerli radarlar da qeydə aldı. ...1989-1990-cı illərdə Belçika səmalarında dəfələrlə naməlum uçan obyektlər göründü. Hadisə şahidlərinin sayı isə minlərlə idi. 11 iyul 1991-ci il. Meksikanın paytaxtı Mexiko şəhəri. Minlərlə yerli sakin göydə uçan naməlum obyektə şahidlik etdi. Məhz Mexiko səmasındakı olaydan sonra məşhur National Geographic telekanalı naməlum uçan obyektlər haqqında sənədli film lentə aldı. 20 may 2012-ci il. Yenə də Meksikanın paytaxtı Mexiko şəhəri. Yerli sakin axşam radələrində səmada qeyri-adi görünüşü olan uçan obyekt lentə aldı. Ən qəribəsi isə bu obyektin ətrafına işıqlı kürələr buraxması idi. ...2013-cü ilin oktyabr ayı. Amerika Birləşmiş Ştatları, Texas ştatı. Qəribə görünüşlü işıq saçan obyektlər səmada hərəkət edir. Bir neçə dəqiqədən sonra bu naməlum obyekt gözdən itir və bütün bu baş verənlər yerli sakinlərin mobil telefonu vasitəsilə lentə alınır. ...2014-cü ilin fevral ayı. Böyük Britaniya Krallığı, Manchester şəhəri. Yerli sakin öz mobil telefonu ilə göydə uçan naməlum obyekti lentə aldı. Hadisədən sonra videonu araşdıran mütəxəssislər uçan obyektin hər hansısa bir helikopter və ya təyyarə olmadığı qənaətinə gəldilər. ...2013-cü ilin mart ayında qonşu Türkiyədə də naməlum uçan aparatlar qeydə alınıb. Bundan başqa ölkəmizdə də dəfələrlə naməlum uçan obyektlə qarşılaşan həmyerlərimiz var. Hətta bəzi şayələrə görə yad planetlilərin Xəzər dənizinin Azərbaycana aid olan hissəsində bazaları da var. Lakin bütün bu söz-söhbətlər hələ ki öz təsdiqini tapmır. Bütün bu sadalanan faktların çoxu müxtəlif müəmmalı məqamlarla doludur. Alimlərin bəziləri yad planetlərin varlığına qəti şəkildə inanır. Bir qrup alim isə bu məsələnin daha çox şayələrdən ibarət olduğunu müdafiə edir. İstənilən halda bu məsələ hələ uzun illər müzakirə ediləcək. Bizə isə yaxın illərdə nələrin baş verəcəyini gözləmək qalır.